Bakı şəhəri üzrə təhsil idarəsinin müdirvəzifəsi 2 aydır ki, vakantdır. Qlobal Azər məlumatına görə, təhsil dövründə paytaxt təhsilinin rəhbərsiz qalmasına səbəb bu kreslo uğrunda aparılan gizli mübarizədir. Alda etdiyimiz məlumata görə, Bakı şəhəri üzrə təhsil idarəsinin müdirvəzifəsinə daha bir şanslı namizəd var. Bu 2021-ci ildən Bakı şəhəri üzrə təhsil idarəsinin müdir müavini vəzifəsində çalışan Orxan Kərimovdur. Qeyd edək, Orxan Kərimov Akademik Təmur Kərimovun oğludur. Səsләнən dialara görə Bakı şəhər üzrə təhsil idarəsinin müdir vəzifəsinə digər şanslı namizəd Xəyalə Əhmədzadədir. Xəyalə Əhmədzadə də 2021-ci ildən idarə müdiri müavini vəzifəsində çalışır. Xatırlada ki, Bakı şəhər üzrə təhsil idarəsinin müdiri Mehriban Vəliyeva oktyabr ayının 6-sında vəzifəsindən azad edilib.